Həm ya salam dostlar, mən Tosun oyunda bugün sizlerle yeni bir video ile karşınızdayım. Aslında böyle baxanda yeni bir video deyəndə öğretim videolarının devamı idi. Yani bu öğretim videosunun devamıdır. Bugün sizlere bir şey göstereceğim. Bu global bir Skype'ın problemi için bir şeydi. Yani error problemi. Mende de Skype'ın error'ı olurdu. Lakin ben bunu düzeltə bildim. Aslında çok aktarım, çok araştırdım. Sonunda bir tarafından düzeltə bildim. Hə, uşaqlar. Deməli uşaqlar, bu problemin necə olacağını, yəni necə düzəldilə biləcəyini sizə göstərəcəm. Yəni burada ya da iyi olsun, nə bilim nə hatası, buradan gəlib bir də çıxmalı idi, beləsinə bir şey. İndi uşaqlar sizə göstərim. Əvvəlcə bura giririk, bax bura. Bura giririk. Gözün uşaqlar açılsın. Aha, bura girdikdən sonra burada təşkilat var. Bax bu. Qovluq və axtarış seçimləri. Baxın. Bax bura. Qovluq və axtarış seçimləri. Buradan görünüş. Buradan. Sizdə belə olacaq. Bax beləsinə. Amma siz bunu seçəsiniz. Tətbiq edib basıb bunu eləyəsiniz. Və fisiyo. Beləsinə olduqdan sonra. Sonra bura. Bura dedik ki, aslında sizdə belə bir pafqon olmalıdır. Bu simbolun üzərinə gəlirsiniz. Burada app data var. Buradan roaming. Buradan bilin ki buradan bu Skype var. Skype. Aha, babu. Gəl, gördüyünüz kim gəldi? Aha, şaka. İndi burada gördüyünüz bu. Mən bu öz adımda, sizdə də burada olacaq. Siz bunu siləsiniz. Qalan heçini deyin çünki proqrama nəsə eləyərsiniz birdən. İndi uşaqlar gözləyin. Aha. Aşağıda bunu silirik. Delete eləyirik yani. Aşağıda sildikdən sonra bir şey daha göstereceğim bunu deleyin. Yani kompüterin daha da yaxşı işlemek için. Aşıqlar. Gördüyünüz kimi fisiyo demək olar ki Skype-ınızın ücret problemi düzəldi. Lakin isə bura temp yazırıq belə. Yəni buradan bu Windows'un işarəsi ilə burada R-ını basırıq və belə bir şey açılır. Bunu sil basırıq. Aha, burada bunu ötür eləyirik. Bunu da ötür eləyirik. Və fisiyo. İndi uşaqlar, bunu silirik. Aha, silirik. Gördüyünüz kimi silinir. Və əgər sınamaq istəsəniz, bir dənə də gəlin sınayaq. Aha, buradan bu Skype-ə giririk. Gözüm uşaqlar açılsın. Uşaqlar, yəni göstərdim kimi eləsəniz 100% işləyəcək Skype-ınız. Amma yox, göstərdim kimi eləməsəniz Skype-ınız işləməyə edə bilər. Yəni buna görə çox ehtiyatlı olun. Deyək uşaqlar, gözünüz Skype açılsın. Aha, gördüğünüz kimi Skype da açıldı. Baxın.
Gördüğünüz kimi. Kalp atıcı açıldı. Burada indi uşaqlar öz kimliğinizi, yani mail kodunuzu yazarak, yani öz profilinizi yazarak Skype'a giriş edə bilərsiniz. Yani problem bu qədər. Yani məndə də bir vaxt belə idi. Yani mən bu yol ilə o Skype'ı düzəldə bildim və artıq problemsiz işləyir. Gördüğünüz kimi uşaqlar fırlanır. Uşaqlar gördüyünüz kimi fırlanır. İndi uşaqlar burada mail istəyəcək, o lazım deyil. Web proses göstərirəm ki, yəni işləyir. Gördüyünüz kimi uşaqlar işləyir indi. Aha, yəni uşaqlar problem bu qədər. Hər nə uşaqlar, salmaq qanunu özü yaxşı baxın. İndi gördüyünüz kimi Skype-də bir də güncəlləyir. Bu güncəlləmək normal bir şeydir. O gələ də bilər sizə, gəlməyə də bilər. Yəni bu elə çox önəmli bir şey deyil. Hər nə uşaqlar, salmaq qanunu özü yaxşı baxın. Videonu bəyəndinizsə bəyənmə, bəyənməsən salon yanındakı düymə basaq, mən də çəkə bilərsiniz. Nəysə, bay bay.